Tərləmə fizioloji prosesdir. Tərləmənin köməyi ilə bədənimiz öz normal hərarətini saxlayır. Videonu bəyəndinizsə, mənə dəstək olmaq üçün videonu bəyənməyi, paylaşmağı unutmayın. İnsana isti olanda və ya insan stres vəziyyətə düşəndə tərləmə artır. Bu da normal sayılır. İsti havalarda tez-tez duş qəbul edin. Bu, bədənin soyumasına və tərləmənin azalmasına səbəb olur. Dəri təmiz olduqda insandan tər iyi gəlmir. Tərdən iyi gəlməsinin səbəbi dəridə olan bakteriyalardır. İstiyotlu, duzlu, çox isti olan qidalardan imtina edin. İsti çay içməyin. İndi sizə qoltuq altı tərinə qarşı evdə hazırlanan tər üçün sabun təqdim edirəm. Bunun üçün bizə 2 xörək qaşığı kokos yağı. Kokos yağı lazımdır. Və 1 xörək qaşığı badam yağı. Badam yağını kokos yağının üzərinə əlavə edirsiniz. Bu yağların üzərinə tər iyinin qarşısını almaq üçün 1 çay qaşığı dolu 1 çay qaşığı soda əlavə edirsiniz. Və yarım çay qaşığı duz. Bunları birlikdə qarışdırırsınız və təxminən 2-3 dəqiqə sobanın üstünə qaynamağa qoyursunuz. Yağları 2-3 dəqiqə qaynatdıqdan sonra soyumasını gözləyirsiniz. Gördüyünüz kimi duz və soda yağlarda qaynadıqda həll olunur və sabunu tökəcəyiniz qaba əlavə edəcəksiniz. Çox soyutmayın yağları ilıq halda, çünki soyuduqda yağlarımız donacaq. Bunun üçün ilıq halda tər üçün istifadə etdiyiniz boş sabun qabına əlavə edirsiniz. Təxminən bir neçə saat və yaxud bir gün yağların qabda donmasını gözləyirsiniz. Gördüyünüz kimi artıq mənim tər üçün sabunum hazırdır. Yağlar donub və əminəm ki, hər biriniz bəyənəcəksiniz.